11. sinif Azərbaycan tarixinin 14-cü paraqraf, yəni mat soyqırımıdır. Bakı Sovetinin Azərbaycanlılara qarşı törətdiyi soyqırım siyasəti. Deməli, Şimali Azərbaycanda milli hərəkatın genişlənməsi. Bakıda bolşeviklərin fəaliyyəti onların bütün Cənubi Qafqazda Sovet hakimiyyətini zorla bərqərar etmək niyyətlərindən xəbər verirdi artıq. Burada bölgənin müsəlman əhalisinə, o cümlədən Azərbaycan türklərinə qarşı 1917-ci ilin sonlarına etibarən erməni qullu dəstələrinin genişlənməsi, etnik təmizləmə fəaliyyəti, etnik təmizləmə fəaliyyəti müşahidə olunurdu. Bu dövrə kimi özlərinin uydurulmuş imperiyalarını Rusiyanın yardımı ilə Osmanlı əraziləri hesabına yaradacaqlarına ümid edirdilər ermənilər. Deməli, erməni siyasi qüvvələri, Sovet Rusiyası dünya müharibəsindən çıxdıqdan sonra bütün səylərini Cənubi Qafqazdan yönəltmişlər artıq. Azərbaycanlıların milli muxtariyyətə meyilli olmaları, yəni bunu dəfələrlə gördük ki, biz Qafqaz konfranslarında da istədilər, ondan qabaq da partiyaların tələblərində də var idi, məsələn, Qeyrət, bir çox partiyaların tələblərində var idi milli muxtariyyət, yəni daxili muxtariyyət istəmələri, milli siyasi qüvvələrin arxasınca getmələri, bölgəni sovetləşdirmək istəyən bolşeviklərin və ermənilərin, yəni erməni quldurlarının hiddətləndirmişdi artıq. Hələ 1917-ci ilin noyabrında Cənubi Qafqaz Müsəlman Milli Komitələrinin Bakıda keçirilən konfransında Azərbaycan öz müqəddəratı təyin etmə hüququndan yararlanaraq bəyat edilməsi məsələ, muxtariyyət yaratmaq üçün təxirə salmadan Məclislər Məclisinin çağırılmasına qərar almışdı. Yəni bizimkilər muxtariyyət istəyirdi, bu da onları hiddətləndirirdi. Sonra 1917-ci ilin dekabrın 11-də komissarlığın qərarı ilə general-leytenant Əliağa Şıxlınski komandalığı altında yaradılmış Müsəlman Korpusu silah-sursat və təhsilat problemlə qarşılaşmışdı və komissarlıq Qafqaz xətti cəbhəsində tərxis olunmuş iki rus diviziyasının hərbi əməliyyatının Müsəlman Korpusuna verilməsi haqqında qərar qəbul etsə də onun icrası təmin olunmadı. Və bolşevizm və şovinizmin təbliğatının təsiri altında olan rus hərbi hissələri silahların Azərbaycana könül verməkdən imtina edir. Bu Şəmkir hadisələrinə gətirib çıxardı. Birisi 1918-ci ilin yanvarında Şəmkir dəmir yolu stansiyasında cəbhədən qayıdan və bolşeviklərin təsiri altında olan rus qoşunu ilə onları təhlil etməyə çalışan Azərbaycanlıların silahlı qüvvələri arasında toqquşma baş verdi. 1918-ci ilin yanvarında Şəmkir hadisələri. Deməli bu da münaqişənin aradan qaldırılmasının Azərbaycan siyasi xadimlərindən, məsələn, Xoyski, Xasim Əhmədov, Rüstəm Bəyev və başqaları mühüm rol oynadı. Hətta burada Həkim Rəfi Bəyev yaralı rus əsgərlərinin mübadiləsini təşkil etmişdi. Amma bu hadisədən sonra Bakıya gəlmiş rus əsgərlərinin Şəmkirdə baş vermiş hadisənin təşkil etdikləri haqqında məlumat təşkil etmişdi. Bu hadisədən sonra Bakıya gəlmiş rus əsgərləri Şəmkirdə baş vermiş hadisələr haqqında verdikləri məlumatlar Bakı Sovetinin müsəlman əhali ilə bağlı məşhur niyyətini həyata keçirmək üçün apardığı anti-Azərbaycan təbliğatına böyük zərbə vurmuşdu. Həmin bu onların bu hərəkəti. Sonra növbəti hissə keçək. Deməli, 1917-ci ilin dekabrın 29-da Sovet Rusiyasının imzaladığı qondarma Türkiyə-Ermənistan haqqında dekretdən yararlanırlar. Bolşeviklər daşnaqları öz tərəflərində çəkmək üçün bundan istifadə edirlər. Və 1918-ci ilin fevralın 24-də bu da müsəlman atıcı alayının komandanı general-mayor Tanşinski həbs olunur. Yəni onun həbs edilməsi müsəlman əhalisində etiraz ilə nəticələndi. Sonra zabitlər azad edicilərdə müsəlman hərbi hissələrin yaradılması işi xeyli çətin işlərlə üzləşmişdi. Mart soyqırımı, deməli bu soyqırım üçün bəhanə 1918-ci ilin mart ayında 24-də burada müsəlman süvari alayının bir qrup əsgəri və zabitinin Evelina Sandişin gəmisində Lənkərandan Bakıya gəlməsindən bəhanə kimi istifadə etdilər. Dedilər ki, onlar silah daşıyırlar və həmin qrup 1918-ci ilin martın 27-sində Göçənli Azərbaycan xeyriyyətçisi Tağıyevin faciəli şəkildə bilirsiniz, o zaman bilmədən atış açırıb oğlu özünü öldürmüşdü, oğlu, Tağıyevin oğlu. Onun dəfninə gedirdilər və o da geri qayıdar ki, onların silahları təqsir olunmuş. Sonra burada dəstikdə verilirdi de, o, həmin o silahların Rəsulzadə, Məhəmməd Əmin Rəsulzadə hümmət təşkilatı vasitəsilə geri alınmasına razılıq verirsə, alsın, amma bunu həyata keçirməyə imkan vermirlər.
Yəni bu həyata keçirilmir. Martın 30-unda İsmailiyyə binasında Azərbaycan İslamiyyətinin nümayəndələri iştirakı ilə keçirilən qısa iclasa gələn erməni təşkilatçılar bolşeviklərə qarşı birgə çıxış etməklə bağlı məcburi təklif irəli sürdü. Lakin iclas iştirakçıların əhalini sakitləşdirməkdə, şəhərdə gərginliyi aradan qaldırmaq qərarına gəldilər və martın 30-unda Bakı Soveti təxribatı aratarak şəhərin Azərbaycanlı məhəllələrinə qarşı geniş miqyaslı hərbi əməliyyatları başladı. Burada mənbə vardı, bu da yenə də soyqırım haqqındadır. Yəni onların daxil olması, mülki əhaliyə müsəlmanlara qarşı qırğından istifadə etməsi kimi bu mənbə veribdir. Daha onu oxumuram. Deməli, burada bu soyqırım zamanı Sovet silahlı qüvvələrinin əsasən erməni zabitləri rəhbər etdiklərindən hərbi əməliyyatlar müsəlmanlara qarşı daha çox milli qırğın xarakter daşımağa başladı. Lakin dinç müsəlmanlar arasında kişilərin sayı artması daha çox erməni talançı qrupların fəaliyyəti ilə bağlı idi. Sonralar AXC bu hadisələrlə bağlı yaratdığı Fövqəladə Tədqiqat Komissiyası erməni bolşevik qüvvələri tərəfindən Bakıda 12 min nəfər müsəlmanın qətli yetirildiyini müəyyən etdi. Bu Fövqəladə Tədqiqat Komissiyası burada verilmirdi. Fövqəladə Tədqiqat Komissiyası bu yaranır 1918-ci ilin iyul ayında. AXC dövründə yaranır 1918-ci ilin iyul ayında. 9 sinifdə olmalıdır bunun tarixi. Sırf bu mass soyqırımını araşdırmaq üçün yaradılmışdır bu. Bakıda, ümumiyyətlə Bakı quberniyası üzrə 12 min nəfər adam öldürülmüşdür, qətlə yetirilmişdir. Və martın 31-də şəhərin müsəlman əhalisi Bakı Sovetinin silahlı qüvvələrinə müqaviməti dayandırdı artıq. Aprelin 1-də Azərbaycanlı partiya və cəmiyyətlərin nümayəndələri Bakı Sovetinin tələblərini qəbul etməyə məcbur oldular. Və bu tələblərə görə də şəhərin müsəlman əhalisi hərbi birliklərini tək silah etməli idi. Bakı Sovetinin şəhərdə yeganə ayrı qanunu hakimiyyət orqanı kimi tanımalı və Bakıdan Tiflisə və Petrovska, yəni Mahaçqalaya gedən dəmir yolundan bağlanması aradan qaldırılmalı idi. Lakin buna baxmayaraq erməni quldurlarının müsəlmanlara qarşı zorakılıq aprelin 2-sinə qədər davam etdi. Əslinə qalsa aprelin 2-sindən də o tərəfə keçir. Elə sentyabra qədər davam edir bunların qırğınları. İndi kütləvi şəkildə aprelin 2-sinə qədər davam etdi. Və aprelin əvvəllərində Dağıstan və Çeçenistanın imamı Nəcməddin Qoçiniçkinin dağlardan və Quba qəzasından Əlibəy Zizirçkinin isə qəzanın yerli əhalisindən təşkil etdikləri hərbi dəstələr Bakının müsəlman əhalisində erməni bolşevik vəhşiliklərindən xilas etmək məqsədilə yürüşə başladı. Onlar erməni bolşevik silahlı dəstələrindən birini Xaçmaz yaxınlığında məğlub etdikdən sonra Bakı Soveti qoşunlarının Biləcəri Xırdalan müdafiə xəttinə qədər irəlilədilər. Həştərxandan Bakıya yeni Sovet qoşunlarının gətirilməsi ilə qüvvələr nisbətinin bolşeviklərin xeyrinə dəyişməsi onları geri qayıtmağa vədar etmişdi. Deməli, burada digər şəhərin qoçu dəstələri xalqın bağlı vəziyyətindən maraqlarını bir kənara qoyaraq, deməli, qüvvələrini birləşdirib erməni quldurlarına qarşı layiqli cavab verməyə çalışırlar. Bunlardan bax, qoçu Məşədi Adilidir, Dağlı Musanadır və Maştağalı qoçu Nəcəf qulunu qeyd etmək olar, göstərmək olar. Yəni, burada da bu qoçular haqqında məlumat verilibdir. Yəni, buna da mənbədə, yəni mənbəndə nəzər salırıq. Belə, indi növbəti səhifəyə keçirik. Deməli, martın 30-unda Bakıdakı məlum hadisələri bir neçə saat qalmış Şamaxı qəzasında da, sonra ayrı-ayrı bölgədə, tək Şamaxıda yox, digər Azərbaycan bölgədə, Lənkəranda da, Qubada da, indi burada hamısını vermirdi Qubada da, Göyçəydə də, yəni bir çox Azərbaycan bölgələrində bu qırğınlar həyata keçirilir, yəni geniş miqyas alır. Hətta, deməli, bu həmin bu soyu Bakı qubernasında Sovet hakimiyyətinin bərqərar edilməsi pərdəsi altında erməni quldur dəstələri tərəfindən müsəlman əhalisinə qarşı həyata keçirilən soyqırımı vəhşi daşnaqlar eyni vaxtda İrəvan qubernasının Naxçıvan, Şərur, Üçməzdin, Zəngəzir və digər qəzalarında da törətmişdilər. Və beləliklə Bakı şəhəri deməli və qubernasının bir çox qəzalarının müsəlman əhalisi daşnaq bolşevik quldur dəstələrinin zorakılığı qarşısında Sovetin hakimiyyətini tanımalı oldu. Azərbaycanlıların milli iradəsini qırmağa, milli azadlıq ideyalarını boğmağa çalışan düşmən qüvvələr düşdüklərinin tam əksi ilə qarşılaşdılar. Azərbaycan Rusiya dövləti daxilində muxtariyyət, Azərbaycanlıların daha doğrusu Rusiya dövləti daxilində muxtariyyət inanları sarsıldı. Yəni artıq Azərbaycanlılar başa düşdülər ki, öz müstəqillikləri özləri əldə etmədilər. Yəni Rusiyanın qətiyyən bunlara bizə müxtariyyət vermək kimi bir fikri yoxdur. Müxtariyyət də birisi nədir? Yəni daxili idarəçilikdə
sərbəstlik istəyirdilər, onu belə vermə fikri yoxdur. Ona görə də bu da həmin azərbaycanlıların, yəni bizim müstəqil dövlətin yaradılması istəyimizi daha da gücləndirdi bu Mart soyqırımı.